Bakı Turizm İnformasiya Mərkəzinin küçə sənətçiləri adlı layihəsinin təqdimatı keçirildi. Layihəyə əsasən ilkin mərhələdə küçə sənətçiləri arasında seçim baş tutacaq. Seçimi uğurla adlayan küçə sənətçiləri isə Bakı Turizm İnformasiya Mərkəzi tərəfindən Bakının Nizami küçəsində, İçəri şəhərdə və Dəniz kənarı bulvar ərazisində çıxış etmələr üçün rəylər veriləcək. Bakı Turizm İnformasiya Mərkəzinin direktoru Rüfət Bağırovun sözlərinə görə isə layihənin əhəmiyyəti böyükdür. Bu layihənin əsas əhəmiyyəti ondan ibarətdir ki, Bakı şəhərimizə səfər edən turistləri necəsə əyləndirək, onlar razı qalsınlar. Həmin bu personajların arasında bizim öz personajlarımız da, bizim tariximizdə olan personajlar da ola bilər ki, onları ona da tanıdaq. Öz milli musiqi alətlərimiz ola bilər ki, tar ifaçısı onlar tanısın. Həm mədəniyyəti təbliğ edək, həm bizim tariximizi, həm də ki, turistlər əylənsinlər, özləri üçün bir xatirə, bir yadigar saxlasınlar. Onu da qeyd etməliyəm ki, layihə çərçivəsində aktyorlara, musiqiçilərə, rəssamlara, rəqqaslara və digər yaradıcı şəxslər öz istedadlarını nümayiş etdirməyə lazımi şərait yaradılacaq.